Salam. Axşamınız xeyir hörmətli tamaşaçılarımız, kolleqalarımız və hə, vətənnərimiz. Növbəti dəfə qızmar bir yay günümüzdə və ya bax keçinsəcəvi küləklib bir yay günündə sizinlə bərabərik. Bu gün bir fərqli, nisbətən biraz fərqli mövzumuz olacaq və bu mövzu ə, mənim üçün şəxsən çox maraqlıdır və düşünürəm ki, bizim kardiologiya sahəsində olan bir çox həkimlərimiz üçün də bu çox maraqlı olacaq. Ə, və bunun çünündə biz ə, Studiyamıza, ə studiyamıza elə bir qonaq dəvət etmişik ki, bu nöqtəy nəzərdən bizi maraqlandıran, bu mövzu nöqtəy nəzərdən bizi maraqlandıran bütün suallara açıq və geniş cavab verə biləcək başqa bir insan tanımıram mən Azərbaycanda. Ə, dolayısıyla bugünkü qonağımız tibb elmləri doktoru, professor Tofiq Cahangirovdur. Tofiq bə bəy, bəy elmi tədqiqat kardiologiyasının artı hipertensiya şöbə rəhbəridir. Azərbaycan Kardiol Cəmiyyətinin idariyyətinin üzvüdür. O cümlədən ürək çatışmazlığı işçi qrupunun rəhbəridir. Azərbaycan Kardiyoloji Cəmiyyətinin jurnalının redaktorudur. Eee və 2017-2019-cu illər ərzində Azərbaycan Kardiyoloji Cəmiyyətinə sədrlik sədrliyi etmişdir insanları və ən vacibi bizim mövzuların ə, ən vacib nöqtələrinə toxuna biləcək bir insan olaraq da ə, 10 ilə yaxın Azərbaycan Respublikasının prezidenti yanında Əli İstəsə Komissiyasında tibb üzrə ekspert işləmiş bir insandır. Çox sağ olun tərif müəllim. Yəni saymaqdan qurtarmır. Davətə görə təşəkkür. Çox sağ olun, endirmədin. Bir dəfəlik mövzuya keçəcəm və xahiş eləyəcəm suallara ə, konkret ya naşağ çünki ə, hər bir ə, belə deyək də bizim ə, biraz daha ə, elmi tərəfə girməyimiz, ə, fəlsəfi tərəfə də getməyə çıxmağa gətirib çıxarda bilər amma biz mən istəyirəm ki mən güncəl bir insanın, yəni hər Azərbaycanda olan bir kardioloqun nə edə biləcəyi ilə qədər suallar verim hə sizə və ə, müasir dövrdə elm ilə məşğul olmaq, Azərbaycanda elmlə məşğul olmaq. Qısa bir şərhlə. <laughs> Elədir, ümumiyyətlə tək Azərbaycan da yox, elin bir sahədir ki, bununla hamının məşğul olmasına böyük ehtiyac var. Bu nisbi nəzəriyyəsinin banisi olan Albert Einstein-in bir kəlamı ilə başlamaq istəyirəm e, söhbətimizdə. E, o demişdir ki, e, deməli bu elm heç vaxt oxunub e, qurtarılması bir kitab deyil. Yəni sərhədi olmayan geniş bir sahədir. Ona görə də elimlə məşğul olmaq ə, hər bir bizim kardioloqların funksiyasına aiddir. Və mən onu da demək istərdim ki, Azərbaycanda da həqiqətən də süxslə də son illərdə elimə böyük bir diqqət var. Ə, ə, bu həmişə ə, Azərbaycanın ə, deməli ə, bu biz yadımıza salaq həmişə ə, gənc kadrların ə e, göndərilməsi, təhsil alması, e, nə qədər olub ki, istər e, Sovet dövründə də keçmiş, e, və indi də e, nə qədər kardioloqlarımız bizim e, xarici ölkələrə gedib təhsil alıb, yetişib gəlib həm praktik fəaliyyəti ilə, həm də elmi fəaliyyəti ilə. Ona görə də ə, mən ə, qeyd etmək istərdim ki, hələ 2016-cı ildə ə, elm haqqında deməli qanun, Hı -hı. sonra 2018-ci ildə ə, cənab prezident İlham Əliyevin sərcam ilə deməli verdiyi bu ə, elmə verdiyi bu, qiymətdə elm gününü təsdiq etməsi bu Azərbaycan dövlətimizin ə dövlətin elmə olan ə, bir ə, qayğısı diqqətçisidir. Bəli, bəli, bu haqqda mən qeyd etmək istərdim. Yəni biraz xırdalamağa çalışacağam bunu və bizim biləcə anlaya də, biləcəyimiz, anlayabileceğimiz mənim alabilecəyim səviyyəyə gətirəcəm. E, normalda bir həkim fəaliyyətinin bir praktik tərəfi var, bir elmi tərəfi var. E, və illər ərzində bələdiyyədə bu e, elmi fəaliyyətin e, Nə dərəcədə əhəmiyyətli olduğu sual işarəsi yaradır. Çünki bazar iqtisadiyyatı həyatı və yəni klinikadakı gündəlik gündəlik işlər o qədər <coughs> çox olur ki, Dəli. elmi fəaliyyət həkimlərin hobbi sinemə çevrilir və ya hətta altruistik bir istəyəninə çevrilmiş formasına gəlir çatır. Mən ə, qeyd etmək istərdim ki, əgər biz baxsaq, ə, əvvəl 90-cı illərə qədər fakt elmi fəaliyyətin ə, səviyyəsi ə e, də doktorlardan gedir söhbət, həkimlərdən elmə olan e, münasibətindən e, çox yüksək səviyyədə olmuşdu. Amma e, 90-cı ildə bir e, skut oldu, təəssüflər olsun. E, boşluğa, e, boşluğa düşdük, boşluğa düşdük. Hə, e, boşluğa düşüldü elmə. E, deməli, orada maraq da azaldı. Təəssüflər olsun e, və çox şükürlər olsun ki, sonrakı illərdə artıq e, bu e, reqressiya geridə qaldı və dinamika başladı. Mən e, nəyi demək istəyirəm? Bu gün e, praktik həkimi qeyd edək ki, tək praktika ilə məşğul olmaq e, məfhumunu məf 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 mən qəbul eləmirəm, niyə görə? Bu gün söhbət edəcəyik biz praktik həkimin gözəl praktik həkim olması üçün e, diaqnostika bilməsi üçün, müalicə etməsi üçün, o araşdırmaları bilməsi gərəkdir. O tədqiqatları aparmağı bacarmalıdır. O statistikanı bilməlidir. Və ona görə də bu gün mən deyərdim ki, Ee, gözel elimi olan. hər tərəfli iğlim olan, həm də gözəl, əh, e, professional, peşəkar bir praktik həkim ola bilər. Gətirək biraz öz tərəfimizə Azərbaycana. Əh, e, birincisi qısa şəkildə əvvəllər necə idi? Yəni hansı mərhələlərdən keçirdi həkimlər? Yəni e, müəyyən səviyyəyə gəlib çatmaq üçün və hal-hazırda o e, keçid dövrümü deyək, e, reformalar dövrümü keçirir. Çünki son zamanlarda illənilə yeni qərarlar qəbul olunur və indiki halımız nədir? E, hansı mərhələlərdən keçməliyik? Deməli ee əvvəlcə illərdə tibb universitetini bitirmiş doktorlar 6 il tibb universiteti diplomasiya proflak fakultəsindən oxuyub bir il ə, internatura deyilən bir ildə bir praktik il vardı və bundan sonra həkimə diplom verilirdi, o işləyirdi, ıhı. həkim fəaliyyətinə başlayırdı amma sonradan isə kimsə davam etdirmək istəyirsə <laughs> ordinatura 2 illik, sonra 3 illik, eee, yəni deyək aspirantura, sonra vardı doktorantura. Yəni <laughs> yani, bu, eee, e, bu etaplardan ibarət idi əvvəlki təhsil. Ordinatura e, bir növ e, praktik fəaliyyətlə məşğul olurdu. E, praktika elmi deyil, daha çox ixtisas öyrənirdi. Çox da elmi öyrənmər. olmurdu, amma ordinatoranı keçən hər bir doktorda bir elmə maraq yaranırdı bəlkə ordinaturaya getməyinə qədər onda elmi istiqamətləri olmurdu, elmi fikirləri olmurdu, amma keçdik dövrdəki o metodikalara yiyənlənir və onlarla deməli özü aparır, iştirak edir, ətrafına baxır və o zaman onda artıq ordinatura dövründə bir elmi istiqamət yaranırdı və bu da bir rol oynayırdı ki, Hı -hı. gələcəkdə elmə, məsələn, bizim gənc doktorlarımızın çoxuna elmi istiqaməti necə yaratmalıyıq bu haqqda da danışarıq və sonradan ordinaturanı qurtardıqdan sonra ə, istəyi ilə elmi fəaliyyətini davam etdirmək istəyirsə, o daxil olurdu aspiranturiyaya qutarırdı. O vaxtlar adlanırdı. Deməli tibb elmləri namizədi. İndiki tibb üzrə fəlsəfə doktoru və doktorantura daxil olduqda isə tibbi idi ki, tibb elmləri doktoru. İndi isə bizdə rezidenturadır. Deməli 15 tip, 15 il qutarırdı onlar sonra rezidentura. Sonrakı etapda aspirantura artıq yoxdur. Hə, Ləğv olundu. Ləğv olunub. Aspirantura sözü deməli bu ə, doktoranturanın ə, birinci o etabı ki var ki əyani deyək ki namizəd tipdirə fəlsəfə doktoru adını almaq üçün 3 üç il müddətində əyani 4 il müddətində deyək ki, çapı. Bəli. Hı? Bu o, deməli birinci etap bu doktoranturanın bir etapıdır. Sonrakı isə deməli doktoranturadır ki, hansı ki o ikinci etapı isə doktorluq e, tibb elmləri, tibbi üzrə elmlər doktorunu almaq üçün aparılan doktoranturadır. Yəni düzgün başa düşdüyümsə, bizim həm e, tibb və fəlsəfə doktoru al adı almaq üçün doktoranturamız, doktoranturamız birinci var birinci bə, bəli, bəli, həm də elmlər doktoru, doktoru üçün almaq üçün doktorantura tura tura ayrıca tura ayrılır. ayrılır. Və müstəqil şəkildə bir də disertantura var. Disertant santora, disertantora da, deməli necədir? Məsələn, burada əyani deyil. Müəyyən mm -hmm. bir, deyək ki, ə, klinikada çalışır və o tip, yəni elmiş burası olan, elm ocağı olan, əhali tip məscəsində elmi rəhbər seçməklə deməli mövzu təsdiqləşir. Yaxşı mövzü oxundunuz. Məsələn, belə bir ixtiyari bir elnur götürək və o rezidentura onu bitirib eh kardioloqdur və elmi işləməşə olmaq istəyir. Yəni elmi akademik karyerasını davam etdirmək istəyir. E. Hansı variant yolları var? Nəyini əməlidir? İlk öncə demək istərdim ki, təbidir ki, o istiqamətin seçməlidir. Məsələn, kardiologiyada hansı sahədə aktual mövzularımız çoxdur? Hı -hı. İndi məsələn, epitimoloji qədər işlərimiz var ki, tədqiqatlar, düzdürmü? Hı -hı. Və biz gəlin yəni, səmimi etiraf edək, eh statistik olaraq ə məsələn ə, Avropada da statistika nə verdikdə bax bizim o tədqiqat işlərini artırmaq lazımdır. Ona geniş yer vermək lazımdır. İstər arterial hipertenziyanın yayılması, ürək-işi xəstəliyi, lipidologiya sahəsi Hı -hı. və s. yəni tədqiqat işlərinin görmək. Yəni disertant özü istiqamətini seçməlidir seçə bilmirsə də təbii ki namizədlik məsləhətləşməlidir hə. və namizədlik disertasiyasının yəni fəlsəfə doktoru almağının doktorluqdan fərq onda ondan ibarətdir ki, doktorantın deməli doktorluq üzrə məşğul olanın elmi rəhbəri yox, elmi konsultantı olur. Hə. Çünki artıq o yetişmişdi amma elimlər deyək ki namizədi deyək də belə köhnə terminologiya ilə onlar üçün isə elmi rəhbər seçilir. Bundan öncə o ə, mövzunu seçməlidir. Sonra o mövzunu öz təsdiqin ə, tapmalıdır. Tibb müəssisəsində əlaqələndirmə şurası var. O şurada deməli təsdiq olunduqdan sonra sonrakı etaplarda bəli o dəqiqləşdirmə aparacam. Yəni Azərbaycanda müəyyən tip müəssəələri var ki, onların elmi araşdırma Hı. ilə məşğul olmaq haqqı var. Hə, var. Var əlaqələndirmə şurası, mövzu təsdiq olunur və ondan sonra seçə bilər. Və bir də deməli namizədlik doktorluq. Bu Nazirlər Kabineti tərəfindən hər bir müəssəsə yer verilir. Ha, ha öncədən yer verilir. Məsələn, deyək ki, bu ünista bu qədər yer var doktoranturiyada. Və təbii ki, öncədən sənəd təqdim etmək, imtahan keçmək. Və imtahan keçməklə orada ola bilərsən. Yəni ilk növbədə ə, əslində biraz çelişkili bir şey oldu ortada. Mən əgər elmi işləməş olmaq istəyirəmsə, ilk növbədə əslində elmi rəhbər tapmalıyam. Çünki o mənə deyəcək hansı mövzuya yəni yenə əlbəttə ki, yəni elmi rəhbəri seçilməsində də o sərişdəli elmi rəhbər olmalıdır ki, o istinamatları verməlidir ki, gələcəkdə nəticələr əldə olsun. <laughs> ə bu günkü gün təsadüflər olsun ki, bəzi elmi rəhbərlərin də seçilməsində müəyyən problemlər olur və ə, ona görə də elmi rəhbər düzgün istiqamət verirsə, o disertantında keçdik yolda düzgün ola bilər, amma nəticələr. Çox çətində deyim isə, xarici də elmi rəhbərlərin üzərində müəyyən yolları var. Bu illər ərzində dəyişmir. Məsələn, artı də hipertaniyaya məşğul olan elmi rəhbəri var, işin çox son tərəfə gedən və yaxud düz çatışmazlıq tərəfə yönlənənləri var. Bəli. Əlbəttə, e, biz, necədir? Bizdəki model hələlik o model deyil. Hı -hı. E, yəni bu günləri kardioloq ola bilər ki, e, arterial hipertənziya şöbəsində işləyir, amma ürəçəşməsinə uyğun Hı -hı. onu götürə bilər. Ona məsələn, kardioloji sahələrin istənilən sahəsində on marağı varsa, onu çalışa bilər və bir də onlardan kənardan fərqli olaraq məsələn bir institut deyək ki, professoru, dəfsenti, amma bizdə Azərbaycan Respublikasının Prezidentinin ali attestasiya komissiyası diplomu verir. Ona görə də alınmış adlar, yəni o ola bilər bu universitetdən çıxsın, bu digər universitetdə yenə yəni həmin yerdə professor olaraq çalışa bilər, dəfsent olaraq çalışa Anladım. bilər. Anladım, çox sağ olun. O zaman belə götürürük ki, mövzunu təsdiq və mövzu ilə əlaqədar müəyyən artıq limitlər qoyulur. Elə deyilmi? Yəni nə qədər müddət ərzində bu mövzunun bitməlidir, araşdırılmalıdır. Bəli, bəli, mövzu deyək ki, əyani aspirantura, ə, deməli, Doktorantur. doktoranturada 3 il müddətində ə, onun da ə, mərhələləri var. Məsələn, e, materialın toplanması Hı -hı. bir müddət vaxt e, tələb edir. Sonra onların statistikası, məqalələrin yazılması Hı -hı. və etap-etap deməli o müddət ərzində onu yekunlaşdırması mümkündür. Və e, belə də e, bu e, məqalələrin nəşr olunması məsələsinə biraz sonra daha geniş keçəcəyəm, amma Hı -hı. bu e, müasir dövrdə kifayət qədər uzun müddət tələb edən bəzi şeylər var, yəni, prosedurlar e, var. var Aladistat kandidatın tələbləri var namizəd disertasiyası üçün doktorluq dissertasiyası siyasəti üçün və burdakı tələblərdən əsasən məsələn deyək 7 məqalə fəlsəfə doktoru almaq adı üçün bir azir, biri yox onlardan ikisi monoautor olur. Tək müəllif olur. Teş, teş, Sonra və ikisi də de deməli bir də de bu indeksləşmə jurnallarında bir məqalənin xarixə çıxmaq çətin. Doktorlu dissertasiyasınısa bu çox olur. Orda deməli 5 beş, beşi mütləq xarici də deməli həmin o qeyd olunmuş indeksli olunmuş jurnallarda bəhə çap olunmalıdır. 5 də monoautor olmalıdır. Aydın, yəni sax autorsa belə tezislərdə orda deməli 3 tezis mütləq olmalıdır diaqnozaletirtsiyasıdır və o tezislərdə biri mütləq olmalıdır xarici ə ölkədə patentlərlə keçilməlidir. Bəs ə, çıxışlar ümumiyyətlə nəzərə alınır? Nəzərə alınır. Yəni orada var ümmetlə patentlər də nəzərə alınır. Deməli yerli patentdirsə bu məsələnin deyək ki bir bir məqalə Hı -hı. ekvivalentində olur. Anladım. Beynəlxalq patent isə iki deməli məqalə ekvivalentində olur ə o cümlədən də dediyim kimi konfrensiyada çıxışlar, bütün bunlar hamısı, yəni 3 tezis və konfrensiya çıxışları da nəzərə alınır. Çox sonuna vacib məlumat idi. Az əvvəl minimumlardan dediniz. Yəni dediniz ki, yəni, müəyyən imtahanlar keçməli. Hansı imtahanlardan keçməlidir? Həmin yəni, standartlaşmış bir şeydirmi bu? Hə, ilk öncə iqtisad üzrə keçirilir. Hı -hı. Əgər bir iqtisad şifrəsi varsa, bir e, ixtisas e, fənnənə imtahan verir. Hı hı. Yox, iki ixtisas varsa, məsələn ola bilər ki, e, deməli e, elə bir iş ola bilər ki, orada həm kardioloji iş olsun, həm hı. də endokrinoloji iş olsun. Həm kardiologiyadan, həm də endokrinologiyadan imtahan verir. Yəni ayrıca komissiyalar yığılır və ayrıca bu insan orada iki e, ixtisaslı insanı ixtisasını mövzusu ilə ixtisas alaqadar deyil yəni. İxtisasına, <laughs> ixtisasına uyğun verir. Hı hı. E, kardiologiya məsələn. İkincisi isə, deməli, imtahan ingilis dilindən təbii ki, xarici dil və bir də Azərbaycan vətəndaşı olmayan və sair, onlar da Azərbaycan dilində, deməli, imtahan verir ki, Azərbaycan Əvvəllər informatika da, kibernetika da var idi. Yox, indi 3 dediyim bu imtahanlarda bunlar. Anladım. Alın. Anladım. Eee, gələk elmi işlərin öz, özünə, yəni çünki, əvvəllər dediyiniz kimi fəlsəfə elmləri üzrə olan namizədlik işi deyək, ekvivalenti və ya doktorluq fəlsəfədə daha çox elmi aparan işçinin iş aparması vacib götürülür. Yəni onun həkimlərdən topla işlərin xəstələrdən toplanması, Bəli. məlumat toplanması, analizi, məqalə yazılması, yəni mövzunu əsas rəhbər yönləndirir. Bəs mövzu nöqteyi-nəzərdən yəni, müasirlik mövzumu. Bunu bir genişləndirə bilərsiniz. Yəni hansı mövzu müasir sayılır, mə var mələ bir şey ki, aktual mə disertasiyanın yerinə yetirilməsində əsas disertantdan tələb olunan odur ki, disertantın o elmi tədqiqat işini yerinə yetirməsi rolu. Hər hansı bir metodikanı yerinə yetirməsi, <coughs> təbii xəstələrin toplanması, statistikanın aparılması vəsait. Yəni disertant minimum e, namizədlikdən gedir söhbət, o metodikalardan birini yerinə yetirəcək, xəqiqi qrafik ilə aparmalı, digər e, em EMIRT-ni aparmalı vəsait. İki doktorluq disertasiyasında isə, eee, doktorluqla məşğul olan e, artıq püxtələşmiş bir, eee, elmiyyçidir. Onun üçün e, ola bilər ki, onun mövzusu ətrafında 2, 3, 4 namzəli disertasiyası toplansın və o özü bir növ elə bir rəhbər kimi də o işləri yerinə yetirir. Ona görə də elmi konsultan seçir. Qaldı müasirlik dövr nöqtəy nazərdən ümumiylə hər bir sahədə istər epistemoloji iş olsun, bizdə uh -huh. kardiologiyası, biz kardioloqda, kardioloqa danışa, istərsə də praktiki iş olsun, bu sahələrdə hər bir sahə üzrə yenilik, müasir işlər var. Namizədlik disertasiyası nədir? Burada təpildir ki, yeni bir ixtira olmur ki. Hı -hı. Burada e, əvvəlcədən ya görülmüş işlərin yeni bir formatda modifikasiya olunmuş formada yeni metodikaları tətbiq etməklə e, alınmış nəticələr, yəni artıq bunun elmi yeniliyi dəyişir, alınmış nəticələr olur. Amma, eee, doktorluq işində isə qlobal bir, aktual bir problemin e, həlli, istiqaməti öz əksini tapır. Ona görə də e, müasir təbidir ki, bizim e, Azərbaycan kardiologiyası mən deyərdim ki, Avropa kardiologiyası səviyyəsində. MDB-dən də üstəkmən deyərdim ki, mən 2 il müddətində Azərbaycan Kardioloq Cəmiyyətinin sədri işlədiyim müddətdə mən bunu canlı şahid oldum. Mən fəxr etdim bizim gənclərinə aritmoloqlarla, digər intervensiya kardioloqlarla, e, professorlarımızla hamsı aktiv olaraq bu sahələrdə necə iştirak edirdi. Ona görə də çox maraqlı bizim e, müasir sahələrimiz var. Aritmologiya elə bir səviyyədə inkişaf edib ki, Azərbaycanda bizim xüsusilə də e, yetişib gəlmiş gənz kardioloqlarımızın hesabına e, təbii ki, və bu nök bunlar yalnız mən deyərdim ki endi yox Avropada sözün demiş doktorlarımız və sahədə. O cümlədən intervensiyon kardiologiya, cərrahi kardiologiya, bunlar Azərbaycan kardiologiyasını elə bir infşa səviyyəsinə çatdırıb ki, Hı -hı. istənilən istiqamətdə görülən işlər müasir işlərdir. Yaxşı. O zaman elmi işlərin dəyərləndirilməsi ilə əlaqədar bir iki sual verəcəm. Hı -hı. Birincisi, retrospektiv işlər necə qiymətləndirilməlidir və Bəli. məsələn retrospektiv iş, ə, doktorluq işi olaraq verilə bilərmi və yaxud da ə, fəlsəfə üzrə ə, iş olaraq qiymətləndirilə bilərmi? Bəli. Deməli, ümumiyyətlə belə baxanda namizərlik dissertasiyası da olsun, ə, əsasən doktorluq dissertasiyası da həm prospektiv E, nəticələr. Həm də retrospektiv təbiətdəki doktorluq dissertasiyasıda retrospektiv olması daha önəmlidir. Hı -hı. Yəni uzunmüddətli e, müayinə nəticələrinə 5 il müddətində və sairə alınmış nəticələrin təhlili. Elmi nailiyyətlər olaraq, yəni dərəcə alınmaq olaraq, məsələn, biraz nə, çelişki kimi bir şey olur, ziddiyyət kimi bir şey olur ə, aramızda. Biz müzakirənin həkimlərlə elmi işin xariciyəki dəyərləndirmə standartlarında Bəli. bir elmi iş ə, bir geniş bir məqalə ilə bitir. Azərbaycanında olan standartlara uyğun olaraq, məsələn, namizədlik işi olsun və ya doktorada işi olsun, bir neçə elmi iş nəşr olunmalıdır. Burada artıq biraz parçalanmaq lazımdır. E, e, necə xuzur, mən buna? nə demək istəyirəm, təbidir ki, bugünkü gün bizdə elmi dərəcələrin verilməsi bildiyimiz kimi bu dediyim sadalandığım qismdə ona görə də uyğunsuzluq əmələ gələ bilər baxın e, mən e, ailə statistika komissiyasında bir 10-a 10 on ilə qədər ekspert işlədiyim dövrdə nə qədər işlər vardı ki, onlar nəstrifikasiya olunurdu. Peratistasiya hə. deyilir. Müəyyən ölkələrdə Ə, xüsusilə ə, məsələn Rusiya, Ukrayna, Belarusiyada orada olan işlər yenidən gəlir, attestasiya olur, təkrar attestasiya olur Hı -hı. və ikinci bir diplom verilir həmin ə, disertanta və ə, o sxemdə orada problem yaranmır. Əsas problem olur ki, deyək ki, Qərbi Avropada, digər ölkələrdə, qardaş Türkiyədə deməli ə, alınmış addımlar. Mən nə deyərdim? Biz Belədir. Uzmanlıq diplomu almış yox. Yəni bəzən olur ki, uzmanlıq diplomu almış doktorlarımız, eee, deməli, təqdimat verirdi ki, bu bərabər götürülsün. O ekvivalent olmur. O ekvivalent olmur, amma nə olur? Eee, onların doçent, deməli, diplomları var. Onlar bir növ həmin elmi işi müdafiə ediblər. Mhm. Əli attestasiya komissiyası deyək ki, xarici ölkələrdə olan doçent diplomlu bizim deməli namizədlik və ya da tibb üzrə fəlsəfə doktoru diplomunun ekvivalent olaraq götürülür amma uzmanlıq deyək ki, eee deyək ki nəticəni alanlar yox. Ona görə də fərqlər Hı. var. Təbii idi ki, orada bir məqalə ilə bir formada, amma burada tələblər eee başqadır Aydındır, ona görə də son. belə bir anlaşılmazlıqlar ola bilər. Biraz eee nəşriyyatlardan danışaq. Həli. Çünki eee mən bildiyim qədərilə Azərbaycan da kardiologiya sahəsində çox böyük bir e, Azərbaycan Kardiologiya Cəmiyyətinin özünün jurnalı var bu iləqədar siz də o jurnalın redaktorusunuz. Eee biraz tarixindən deyin, necə oldu və indiki yerimiz hardadır? Yəni hansı nailiyyətlər? Azərbaycan var? Kardiologiya Jurnalı 2012-ci ildə ilk nömrəsi çıxıb. Sonra jurnal eee 4 nömrəsi çıxdıqdan sonra, 5, 5 nömrə çıxdıqdan sonra deməli Azərbaycan Prezidenty yanında Təhsil Nazirliyi tərəfindən qəbul olundu deməli elmi məqalələrin dərci üçün hı hı. və ona görə də ali attestasiya komissiyasının ə e, qəbul etdiyi dissertasiya işlərinin nəticələrinin çapı üçün qəbul olub, publikasiyası üçün demək qəbul olunmuş jurnaldır. Yəni 2012-ci ildə Azərbaycan Kardiologiya jurnalında. Qısaltsam, yəni kardiologiya sahəsində elmi işləyən, istənilən, ə, araşdırmaçı bəli, bəli öz nəticələrini orada jurnal verib. Ələtçi komissiya tərəfindən də bunlar qəbul olunur. E, Və, e, demək istərdim ki, jurnal iki dildə açılır. eee Azərbaycan və ingilis dilində. Eee jurnalımız təəssüflər olsun ki, eee indeksləşmə etapında biraz geridə olmuşuq, amma təbii ki, bu aspektdə çox yaxın zamanda bu məsələni həll edəcək. Çünki artıq bizim jurnalə digər ölkələrdən də məqalələr gəlir deməli istinadlar olur və biz çalışacağıq ki bu indeksləşmə etapına da bu şural qədəm olsun. Yəni bildiyim qədərilə məqalələrin dəyərləndirmə müddəti çox qısa tutulur bizim jurnalda. Yəni çox qısa müddətdə cavab verilib bilər ki, nə nəşr olunacaq bu. Nəşr, biləmiyorum yoxdur bu günləri ee ildə iki dəfə çap olunur, 6 aydan bir çıxır. Amma e, yəni ki, bu təbidir ki, aslıdır verilən məqalə. Ona görə bu günkü mövzumuzun da əsas e, məqsədi ondan ibarətdir ki, elmə marağı artıraq. Məqallələrimiz sayı çox olsa, təbidir ki, hər kvartalda bir jurnalda biz çap edə bilərik. Əla. Gələk biraz Azərbaycan Kardiyoloji Cəmiyyəti ilə əlaqədar olan və Kardiyoloji Cəmiyyətinin, ə, mən bilirəm biraz daha tamaşaçılar üçün danışaq. Elmi işlərə dəstək layihələri, yəni elmi inkişafa dəstək proyektləri aşağıdan yuxarıya doğru biraz məlumat ala. Kardiyologiya cəmiyyətinə mən deməli qım çatır ki, bu baxda məlumat verim. Bizdə elm xarici əlaqələri üzrə şöbə var. Bizim ə, daimi bu günkü gün daxil olmaqla dəvəki illərdə də ə, elm istiqamətinə önəm verilib. Ə, bu hansı formatlarda olunub? Məsələn, müzakirələr keçirilib. Mənim yadımdadır 2018-19-cu ildə mən ə, rəhbərlik etdiyim dövrdə ə, biz Elm Mərkəzi Klinik Xəstəxanada, Bakı Sağlamlıq Mərkəzində, Tibb Universitetindəm özüm sədər kimi də gəlib iştirak edirdim. Gənc kardioloqlar deməli hər dəfə o yeni tədqiqatların Əhə. nəticələrin məruzə edirdi. Yəni elə bir rezident ola bilməzdi ki, o tədqiqatlardan məlumatı olmasın. Bu elminə və inkişafı elmə maraq buradan başlayır, rezident qutarır elmi fəaliyyətə başlayır. Sonra e, cəmiyyət olaraq e, keçirdiyimiz e, konfranslarda, e, gənclərə də deməli e, yol verilib, onlar öz müəyyən tədqiqatlar haqqında da məlumatlar verib. Ən əsası illik konqreslərimizdə bizim hı hı. gənc kardioloqların deməli bir tədbir kimi keçirilirdi. Gənc kardioloqlar orada yarışması keçirilirdi. Onlara qalibləri aşkar olunurdu. Həmin qaliblər ödül alıb məsələn deyək ki, Avropa kardioloqlar cəmiyyətinin təşkil etdiyi möhtəbər konfranslara iştirak edirdi. Yəni belə bir həvəsləndirici tədbirlər də görülüb Azərbaycan Kardiologiya Cəmiyyətindən kurslar təşkil olunurdu. Nəcis Elnur doktorun e, işçi qrup rəhbəri kimi e, hər il ekokardiqrafiya üzrə kurslar keçirdi və elmi o kursla praktik kurslar yoxdur elə bir növ o istiqamətdə də bir istiqamətin verilməsi kimi olub bu haqqda deyirlər. Çox sağ ol. E, bir daha fərqli tərəfə gedəcəm. E, bölgələrdən danışaq. Yəni e, az Azərbaycan sadəcə Bakı deyil və Hı -hı. bizim kardiologiya cəmiyyəti olaraq yoxdur siz olaraq şəxs olaraq elmi nöqteyi nəzərdən bölgələr nə qədər aktiv bu işin çindədilər? Biz nə dərəcədə bölgələrlə məlumat mübadiləsindəyik? Bunlar haqqında bir iki söz. Təəssüf ki, e, periferiyada bu sahədə bizim bir geri ləmələrimiz var. E, təbii ki, burada biz özümüz aktiv olmalıyıq. Biz ətraflar, periferiyada olan doktorlarımızı cəlb edə biləməliyik. İş keçişatnı xüsiyyətidir. Yəni bu son illərdəki məlum hadisələr də təbii ki, e, COVID bəli, e, bəli təsir oldu məyən işləşmində. Amma mən inanıram ki, bu problemlər də həll olunacaq. Bizim çox gənc, perspektivli, şəxsən mənim tanıdığım kardioloqlar var ki, onlar minimum tipiz bir fəlsəfə doktor elmi adını almağa layiqdir. Yəni elmi tədqiqatlar işlərini aparır, bu sahədə aktiv iştirak edə bilərlər. Cəmiyyət aktiv olaraq nə ilə-nəsə məşğuldur? Yəni səfərlərmi deyək, ya konfranslarımı deyək, ondan yox da canlı olaraq bir şeylər təşkil olunurmu? E, deməli son illəri deyirsiz də, yoxsa indi nə deyirəm? Yəni ümumiyyətlə deyirəm, ə, son illərdə, son vaxtlarda deyirəm. Hə, son vaxtlar təbii ki, yəni son ə, bu ə mart ayına qədər 2019-cu ilin mart ayına 19-cu ilin mart ayına qədər təbii idi ki, yəni hər şey oflayn idi, göz qabağında idi və bizim də keçikdiyimiz tədbirlərində əksəriyyəti də respublika daxilində, respublikadan kənarda olurdu. Sizə məlumatınız var, biz orada məsələn dəfələrlə rayonlara gedib onlarda səyyarı konfranslar offline olaraq keçitmişik mm -hmm. və ə, beynəlxalq olaraq yenə də biz ə, o haqqda yəqin ki mm məlumat verərik və bir də ə, indiki vəziyyətdə də bu son ildə də onlayn formatında keçirilib. Ə, amma bu yumşalmalardan istifadə edərək inşallah ə, deməli günə baxdı. Eee birsə gün biz deməli Kardiyoloq Cəmiyyəti Tovuzda səyyar bir konfrans keçiriləcək. Təhsillər olsun ki, həm orada iştirak edə bilmir birbaşa, amma orada təşkil olunacaq həm də offline, online formatında konfranslar keçiriləcək. O konferans zaman burdan dəvət eləyə bilərik, yəni istənilən kardioloqlarımız varsa. O bölgədə periferid olan doktorlar hamısı iştirak edir. Təbii ki, getmək istəyən üçün, amma müəyyən hədd daxilində bildiyimiz kimi müəyyən tələblər sertsifikatında biz hərəkət eləməliyik ona görə də eee bütün qayda-qanunlar. Oldu, çox sağ olun. Bir mövzuyə daha toxunacağam. Azərbaycan da olan həkimlərin sertifikasiyası ilə əlaqədar. Çünki biraz eee son zamanlar çox eee mübahisəli Sizinə bir mövzudur və mən bu sualı sizə vermə verməyə bilərəm. Eee çünki sizin fikriniz və münasibətiniz çox vacibdir bizim üçün. Eee biz bu, bu proqramı bir şərh eləyin. Yəni xarici e də necədir, bizdə necədir? Bizdə necə olsa daha yaxşı olar. Əmiz doktor dəbi idi ki, eee, narazılıqlar var ki, bu da e, bir müzakirə məsələsinə çevrilir. Amma mən bir şey demək istərdim. Hələ Sovet vaxtında mən doktorlar tanıyıram ki, deyir ki, mən qırmızı diplomla qurtardım, qızıl medalla qurtardım. O qızıl medal, o qırmızı diplomlar qurtardığım ilə aiddir. 5 ildən bir təkmilləşməyə böyük ehtiyac var. Hı -hı. Yəni bu günləri mən deyim ki, sertifikatə ehtiyac yoxdur, o düzgün deyir. Bu hansı formatda olmadı? Narazılıq nədən ibarətdir? Gəlin açıq söhbət edək. Bəncə narazılıq bəncə. ondan ibarətdir ki, bu günləri ə, tərtib olunmuş ə, proqram doktorları qane etmir. Tərtib olunmuş suallardakı anlaşılmazlıqlar Hı -hı. doktorlarda narazılıq yaradır. Eee, proqramın ə e, həcmin keç belə danışaq. Məsələn, bu günləri böyük ehtiyac var ki, suallar praktik, bir də tədqiqatlar əsaslı olunmuş, yeniliklərnə, müasirləşmiş e, proqramla əhatə olunsun. Mm -hmm. Amma təhsillər olsun ki, bəzən mən demirəm ki, məsələn, e, burada patogenez izah olunmasın, patofiziologiya izah olunmasın, e, anatomiyada müəyyən patologiyadan e, olan deyir. Yox, amma bunun da formatı var. Bu mənə ilə gəlir ki, biz yekun olaraq qeyd etmək istəyirəm ki, sertifikatisi olmalıdır. Amma onun formatı elə şəkildə olmalıdır ki, o doktorlar özü həvəslənsin, o proqramanı e, öyrənib, o suallara hazırlaşıb sertifikatlaşma imtahanı vermək. Ən əsası da əgər həkim öz üzərində işləyən, çalışan bir həkimdirsə, Ərə. bu sertifikatlaşma proqramına hani imtahanı hazırlamamadan belə gire bilmə səviyyəsində olmalıdır. Olmalıdır. Bilirsiz necədir. Çox ə, yenilikləri təkrarlayırsansa da həmçinin. Bax məsələn mən ə, açıq deyim Təb elə doktor professor kün mən sertifikatlaşma imtahanı 2017-ci il sərf eləmirəmsə. Ə, yəni mən özüm nə qədər buna vaxt sərf elədim. Təbii ki, oxşar suallar məyyən uyğun olmayan suallar və yaxud da ki bəzən o sualın yerinə başqa formatda yeni müasir kardioloqiya sualları gəlsəydi daha yaxşı olardı. Bu problemin kökündə nə durur, Əmir doktor? Mən sizə deyim, bu günləri bir məktəbin yetirmələrinin fikriylə proqram hazırlamaq düzgün deyil. Yəni ki, deyim ki, məsələn, əvvəlcə nəslin fikirləri ilə və yaxud da ki indiki nəslin fikirləri ilə yox. Bu gün kardiologiyadan suallar hazırlanmalıdır hər bir təbəqənə yaşlı, orta, elmi dərəcəsinə asılıdır. Bəli, düz mövzuda toxunursunuz. Bəli, biz belə eləməliyik. Bu günləri qoy orada, deməli, professor da iştirak etsin, burada uzmanlarımız da iştirak etsin, orada digə o sahə üzrə mütəxəssislərin də fikirləri olsun. Hansı ki, olmuş suallar praktika da da tətbiq olunur və həmçinin elmi elmi araştırmalarda və yaxud da elmdə öz yerini tutmuş suallar olsun. Hə, yəni çünki ə, mən bu il keçmişəm sertifikasiyadan və o nöqteyi nəzərdən də, eee, sualların çoxusu, eee, bizim nəsil, hə, hardasa rus ədəbiyyatını istifadə edə bilər mənbə olaraq amma bəli, yeni bəli. nəsil gələndən sonra bəlsin. rus ədəbiyyatına o qədər istinadlar olunmur. Yəni hal-hazırda ki, məsələn, rezidenturada olanlar və yaxud da tələbələrin çoxusu mənbə olaraq ya ingilis ədəbiyyatı istifadə edirlər və yaxud Bəl. da türk ədəbiyyatı istifadə edirlər. Yəni Azərbaycana çevrilmə biraz tərcümə biraz gecikə bilər. Bu normal bir şeydir. Amma yeni nəsil o zaman bu imtahanlardan keçməkdə ciddi çətinlik yaşayacaq. Çünki rus ədəbiyyatının Azərbaycan dilinə tərcüməsi o qədər istədiyimiz səviyyədə deyil. müasir e, tibabətin müasir e, biliyin kökünə əsaslanmış proqrama tərtib olunmalıdır və məsələn biz Azərbaycan kardioloqi cəmiyyəti olaraq dəfələrlə çalışmışıq ki, bu məsələlərə müdaxilə edək. Mən məsələn istərdim ki, bir cəmiyyətin idarə heyəti kimi üzləriyik biz, işçi qrup rəhbərləri. Biz bu məsələni qaldıraq, biz təkliflərlə səhiyyə nazirinə müraciət edək. Bəs indi də yox, əslində ideal ideal fikirdir bu. Müraciət edək və qarşılıqlı olaraq bir professional qrup yaradılsın və o qrupun tərkibi bir növ necə deyim, elan olunsun hamıya və hazırlansın. Amma da bilsin ki, bu insanlar iştirak edib, bu sahəni mütəxəssislər burada iştirak edib, bəli. alimlər iştirak edib. Bax, onda mənə nə gəlir ki, bu anlaşılmalıdır. Yenəcə, yəni cəmiyyətin işi müasir olmaqdır. Müasirliklər təqib etməkdir. Niyə biz bunu, yəni xalqımız üçün istifadə etməyək? Çünki Lütfen. sertifikasiya komissiyası olsun və sair və sair, onların bəli. işi daha çox ə, teoretik işdən ibarətdir biz isə ə, praktik olaraq bunu gətirsəy işin içinə və ortada ə, müxtəlif qurumların müştərək işi olsa, İşilən həm praktik, həm teoretik hər bir şey orada öz əksin tapacaq. Yəni inşallah Səhiyyə Nazirliyindən ə, bizi işidirlər və yani, alaraq Səhiyyə Nazirliyi həmişə ə, faydalı təkliflər gözləyir. Yəni çünki ə, çox canalıcı bir mövzudur bu nöqteyi nəzərdən. Ona görə bura buna cavab tapsaq, məncə bir çox kardioloq adına danışa bilərəm, amma həkim olaraq da çox adam rahatlayar ki, yəni yani, artıq o o stresi e, yaşamamış olacaq. E, bu mövzular bir az teoretik mövzular oldu, amma siz bura gəlmişkən sizdən e, praktiki e, tövsiyələr alm almadan getmək də istəmirəm təqdim. Çünki Buyur. bilirəm ki, bu yer çatışmazlığı ilə əlaqədar e, professional səviyyədə məşğul olduğunuz üçün mən 1-2 e, sual verəcəm. 2021-ci ildə 2 böyü hadisə oldu bir ös çatışmazlığı ilə əlaqədar klinik tövsiyələr Avrupa Kardioloji Cəmiyyətinin klinik tövsiyələri nəşr olundu. İkincisi bir həftə əvvəl konfrans oldu. Yəni ös çatışmazlığı Avrupa Kardioloji Cəmiyyətinin ös çatışmazlığı işçi qrupunun cəmiyyətinin konfransı oldu. Eee çox vaxtımız qalmıb əslində 20-25 dəqiqə var. Evet. Ə, amma sizdən ə, biraz geniş də olsa, ə, ətraflı da olsa ə, nə verdi bizə klinik təfsirlər və hara gedirik ümumiyyətlə e, konfransdan bizə mesajlar nə oldu? Hara gedir yaş çəçməzliyində? Çoxdan çox maraqlıdır. Ənən doktor mən e, nəyi demək istəyirəm? Yəni Azərbaycan Kardiyoloq Cəmiyyəti ürək çəçməzliyi işçi qrupu rəperi kimi <coughs> yəni bizim e, siz də müzakirələr aparmısınız bunu. Yəni e, mən demək istərdim ki Ə, ürək çaşılmazlığı kardiyologiyanın necə deyim əsas fundamental sahəsidir. sahəsidir. Hə, hər şey onun üstündə durur. Son 5 ilə qədər hamımıza məlumdur. Ürək çaşılmazlığın bazis müalicəsi. Hı -hı. Son 5 ildə 2000, ə, deməli 16-cı ildən artıq ə, yeni bir inqilab baş verdi. Paradigim EF tədqiqatından sonra deməli Arne gabl olundandan sonra deməli ankiotensin ne프rizin reseptorinin inhibitorları, valsartan sakubitril kombinasiyası ə, və o zaman ə, artıq ə, böyük bir inqilab üçün bunlar gəldiləndi. Amma sonra ə, Fransa'da keçirilən beynəvropa kardiologiya cəmiyyətinin konqresində yeni bir üfüqlər, yeni bir istiqamətlərdə tədqiqatların nəticələri orada elan olubdu. Təbii ki, bu başladığı DAPA İCHF tədqiqatı ilk olaraq Dapa gliflazinlər, sonra Empagliflozin tədqiqatı, Empagliflozinlər və bəli. Bunların təsirindən sonra deməli artıq kardiologiyada yeni bir era başladı və istiqamət dəyişdirildi. No, amma biz e, o tədqiqatlar aparılandan sonra o tədqiqatların e, deməli nəticələri e, hələ qaidlaynlarda öz əksini tapmamışdı. Mm -hmm. Hə qaidlaynlarda öz əksini tapmamışdı, amma tətbiq olunurdu. Deyə ki, deyək ki, dapagliflozin de, və s. belə də yəni, yenə icazə olmasa belə o da belə tətbiq olunurdu. Yəni təbii idi ki, onların tətbiqi başladı. Amma sonrakı tədqiqatlarda, hətta məsələn mən deyim Avropa Kardioloqlar Cəmiyyətindən başqa, aha, Amerika Heart Association-ında deyək ki, qeyri-selektiv, deməli, citofilozin vəsının seçil tip 1, seçil tip 2-nin inhibitorları düzdür, o da öz, əksin çox tapmadı bu have-paffli xəstələrdə atım faizi saxlanmış ürək çatışmazlığı olan xəstələrdə. Və bu gliflazinlərin əsas üstünlüyü nədən ibarət oldu? Şəkərli diabeti olan olmayan, ürək çatışmazlığı olan xəstələrdə təbii digər texnologiyalarda bir e, əvvəlcə olanlarda e, araşdırdı. e, araşdırdılar, araşdırdılar, sonra sonraki sonra olmayanlarda da, da araşdırıldı və <coughs> bunun da əsas təsir mexanizmi ilə dən ifadə olur. Təsir mexanizmi oldu ki, deməli e, glukozanın e, deməli ifrazın artması, e, natriurezin artması, bunların antifibrotik effekti, təsiri, bunların pre-post naqruskanı götürüb e, sistolik diastolik funksiyanı yaxşılaşdırma e, bu mexanizmlərlə e, deməli son nöqtələrə təsirə. Biz siz bugünkü gün e, hamı çalışır ki, bəzi e, doktorlarımızdakı, e, məsələn, dekompensasiya tez götürülüdür. Yəni simptomatik müalicə qısa müddətdir çalışmaq lazımdır ki, e, son nöqtələrə təsir. Yəni bu qrup preparatlarda kardiovaskulyar ölümləri paspital vəchaşmaz ona görə paspitalizasiyanın azalması sübut olur. Məsələn, onda. siz öz praktikanızda istifadə edirsinizmi? E, e, Gəlib çıxıb açır deyim, e, məsələn, e, Forsika təti adından olan preparatı e, kənardan gətirmiş xəstələr də indi bizim respublikada hələlik o qədər də geniş yox. Yəni son bir deyim ki, nəticələri zəətf etmək, amma e, son indi o yeniliklər haqqında da danışarıq. O yeniliklərdə e, siz dediyiniz kimi e, Avropa Ürək e, assosiasiyası e, bu 30 iyun 1 iylə onların konqresi onlayn keçirildi uh -huh. və həmin yeni tədqiqatlarda yeni yeniliklər e, haqqında birini çəkəlmə demək istəyirəm və burada həmin dediyimiz SGLT2 inhibitorları e, guideline-da ürək çatışmazlığının müalicəsində əsas e, müalicəyə aid oldu. Yani, Digər e, bazis... dərmanların yanına durur. Necə ürək öz çatışmazlığının yani. müalicəsi necə idi bizdə? Deməli, ACE inhibitorları, ARNi, sonra beta-blokatorlar, beta MRA, 4-cü yerdə dapagliflozin, empagliflozin. Onlara bərabər şəkildə bərabər şəkildə artıq sinif 1 olaraq bu törəsələrdə öz yerini tapdı. Yəni müalicəsindəki yeniliklər biri ondan ibarət oldu. İkinci e, yenilik oldu e, demeli verisi hakkında bildiğimiz gibi bu. E, Viktoritet qata aparılmışdı Hı -hı. onun nəticələrində. Amma Veris Suqad e, sinif 2 olaraq e, baza müalicədə yox, o artıq ikinci xətt müalicədə oldu. Yəni birinci əsas baza müalicəsi ilə çəşməzdi götürülür. İkincidə necə bir istifadə edirdik deyək, İvabradin, Zosarbin Nitrat, deqoksin vəsait. Burada da deməli Veris Suqad e, istifadə olunur. Yəni bəli, rəhbər tövsiyələrə aid oldu. Və Bən buyurun, buyurun, buyurun ə. da davam edin. Sonra ə, tədqiqatlar ə, aparıldı. Yəni o tədqiqatların nəticələri ə, bir növ yekunlaşdı. Ə, mən fəlsətdən istifadə edib deyə bilərəm. Bu bir neçə tədqiqatlarımız vardı. Orda aparılan tədqiqatlarda mən veriskov haqqında danışdım. Hı? Atım faizi azalmış, ə, deməli ürək çatışmazlığı olan xəstələrdə istifadə edildi bir seçim preparatı olaraq. Viktoriya tədqiqatında ə, nəticəsi olaraq biz orada qeyd elədik ki, deməli veris o atın ikinci xəttli müalicədə tətbiqi haqqında danışdıq, yükseldi. bəli. Sonra bax bir şey mən e, toxunmaq istərdim, Ənər doktor. Bu e, fakt göstərir son tədqiqatların nəticələri, bax məsələn, affirm HM e, deməli AHF age, tədqiqatı. Hı -hı. E, zaman vardı ki, baxdı ilə komorbid xəstəliklərin haqqında çox danışırdıq. Elə bizim o aktual mövzularımızdan da biridir. Ürək çatışmazlığında yaxşı nəticə eldmək istəyiriksə Üz və kamar bitreseliklər müalicə olunmalıdır. Hansılar? Məsələn, bunların ən içərisində ən böyük anemiyalardı. Anemiyalar müalicəsində də o tədqiqatın nəticələri də göstərildi ki, deməli vena daxili ferri karboksimaltozanın vena daxilinə vurulması ilə alınmış nəticələr kardiovaskulyar ölümün azalması placebo ilə müqayisədə nəticələrin azalması bu özünü göstərirdi və praktikləşdirsək və bu da bir də nəyə təsir göstərir? Məsələn mən burada bir məlumata baxıram, yazır ki, İngiltərə, Amerika və İsveçrədə hospitalizasiya xərclərini azalt azaltmağa daha səmərəli olmuşdur. İqtisadiyətə gedir. İqtisadi nöqteyi nəzərdə tutur. İtaliyada qiymət baxımından effektivliyi haqqında göstərilir bu tədqiqatdan. Ona görə də bunun haqqında məsələn məlumatı verim verə bilərəm. Tərkibə yaxınlaşdıracağam biraz. Bəli. Tutaq ki danışırıq anemiyadan. Bu o deməkdir ki bizim üçün atın fraksiyası azalmış olan xəstəxanaya müraciət edən hər bir xəstə anemiya nöqteyi nəzərindən daha dərindən araşdırılmalıdır. Mütləq Çünki e, tədqiqatlardan bizim keçdiyimiz tədqiqatlar vardı, şarım tədqiqatı, Hı -hı. digər e, tədqiqatlar vardı ki, bildiyimiz kimi e, anemiya olan xəstələrdə ürək çatışmazlığının gedişatı daha ağır olur. Anemiya orada bir e, prediktor kimi rol oynayır xəstəlinin gedişatının ağırlaşmasında. Ona görə də e, qrup xəstələrə müalicə aparılır, amma anemiya qarşı müalicə aparılmasa istənilən nəticənin alınması bu dərəcədə. Həkimlərimizə qısa mesaj olaraq Neçə rəqəm olar? Məsələn, hemoqlobini neçə gördükdən sonra siz artıq xani yəni, konkret bu adamın dəmirin demiri görək, demir bağlama e, şeyin qabiliyyəti neçədə? Şey de, Açığını deyim ki, orada e, dəmirin analizi böyük rol oynayır. Feritin göstəricisinin təyin olunması rol oynayır. Yəni tək hemoqlobinlə yox, ona görə də digər göstəricilərin də yoxlanması lazımdır zaman, ki, bəli, bəli. mütləq lazımdır ki. O zaman əgər çatışmazlıq xəstəsidirsə, biz hemoqlobin 12-dən aşağıdursa, mütləq dəmirdəmir bağlan kapasitasisinə baxmalıyıq və ona bəli. uyğun şəkildə də müalicə tədbirləri aparılmalıdır. Vurğulamaq istəyirəm peroral dəmir preparatları effektiv tövsiyə edilməməkdədir. E, Sadəcə e, intravenoz effekti sübut olunub. O hı, da tədqiqatlarda göstərir. Məsələn, yeni e, Avropa e, kardioloqları e, ürək assosiasiyasının 2021 e, deməli konqresində yeniliklərdən, tədqiqatlardan gəlir söhbət. Bir tədqiqatda e, Fidelio de Cad tədqiqatıdır. Bu yeni bir MRAD-dır yeni emera o haqqda da məlumat var. Mən məlumat üçün demək istəyirəm. Bu finerenondur. Ürək çatışmazlığının olub-olmamasına əsas olub -olub olaraq kardiovaskulyar ölümün və sarının azalmasında istifadə olunur. Yəni bu yəni tədqiqat olaraq mən məlumatlandırıram çünki bu gün elmi ə, demə aspektdə elmi fəaliyyətə. Bir şey vurğulayaq, ondan sonra elmi tədqiqatlara davam eləyək. Ürək çatışmazlığının bir evvelki konfransında ə bölüdülər. Yəni atəm fraksiyası azalmış, yaşaşmazlı xəstələri və atəm fraksiyası qorunmuşla bərabər ortaya bir ə, mid range dediyimiz orta bir atəm fraksiyası olan xəstələr qəbul olundu. Təbii ki, bu bu dəfə adı biraz dəyişdirildi. Nisbətən azaldı, şey, mülayim azalmış, mülayim azalmış atəm fraksiyası olan xəstələrə qrupuna keçdi. Sizin birincisi bu bölgəyə münasibətiniz Dəli. ki ə, ə, Məncə hər bir kardioloqun öz fikri var bununla bağlı. Bəziləri hə. fərqli fikirləşir, bəziləri fərqli. Və ə, həqiqətən də bu bölgü ə, özünü doğruldurmu? Mən deyərdim, doğrultmır. Nədən? Əvvəla biz deyirik 40%-dan aşağı, atım faizi azalmış, 50%-dan yuxarı atım faizi saxlanmış, 40-49% arası isə midreinç götürülür son illərə qədər nə qədər çalışdırılsa bu e, diapazonda hansı ki biz onu elə datalandırırıq orta dərəcədə zəifləd azalmış e, ürək çəkmazlığından gedir söhbət ə xəss o bir növ tranzistor bir dövr oldu hı. hal oldu. Çünki get şatında çox qrup xəssələr ə ağırlaşaraq keçdi redyusa, birə çaşmaması, birə çaşmaması əksəriyyət 80 faizə sağlanmasın. Get şatında proqnostik olaraq, məsələn onun ə, ağırlıq dərəcəsini dəqiqləşdirmək olmaz. Spesifik bir müalicəsi olmadı get şat. Ona görə də mən deyərdim ki iki terminologiya ilə qalsa daha yaxşıdır. Atım faizi azalmış, atım faizi çaxlanmış ürək çatışmazlığı. Yəni məsələn bu konfransda da əslində 1-2 çıxışda dediyim, yəni 1-2 nöqtələrə toxunmağa çalışdılar ki, məsələn orta dərəcədə azalmış atım fraksiyası olan ürək çatışmazlığı xəstələrində klasslara bölməyə başladılar dərmanları. Məsələn, sadəcə diuretiklərin hardasa effekti klass 1 olaraq qəbul olunur. Qalon bütün qrup dərmanlar klass 2B-dir. Dolayısıla bu bunu göstərir ki, e, bu nöqtə nəzərdən daha çox unreç chasmadığı qorunmuşa daha yaxındır. Daha olur, Çünki de. qorunmuş ümumiyyətlə e, atasız hansı uşaq kimidir? Yəni bir spesifik spesifik e, xarakterik, hə. e, yəni klinikasımı Yəni onun diaqnostik kriteriyaları ilə zətin faizinə görə bir müalicə spesifik müalicəsi kimi yoxdur. Ona görə də o transistor olaraq da yerin dəyişə bilər. Amma çox kiman ki manki, müəyyən müddətdən sonra təkrar əvvəlki şey, necə ki bu azad və dediyiniz dəmir preparatına illərlə bəli, yaddan çıxır, təzədən yada salır, yaddan çıxır, təzədən yada salır. Eyni şey yəqin ki müəyyəndən sonra deyəcəklər ki, indi təzədən qaydaq 2 dəfə 2 bölgeyə. Tədqiqatlardan Dr. bir yenə məlumatınız var. Buyur, buyurun buyurun təbii ki, ki biz elmi müzakirədən gedir söhbət. Galakt qeyd tədqiqatı mm -hmm. da, yəni bildiyimiz kimi, bu tədqiqatda da yenə də 2020-da Avropa ürə, ürək deməli, kardioloq cəmiyyəti o nəticələr haqqında məlumat verirdi. O vaxtlarda omikativ mekarbil ilə olan mm -hmm. müalicədən göstərdi placebo ilə müqayisədə kardiovaskulyar ölümün azalması, prognostik təsir və s. və burada belə idi. Deməli, diqoksin qəbul edən, yəni orada ritmə fikir vermək lazımdır. Mm -hmm atriya fibrilyasiyası olanlarda e, deməli e, bunun e, fəsadları, Effektiv, demə, hə. effektivsizliyi daha önə çıxır, çıxırdı nəyəinki sinus ritmində olan xəstə. Yəni sinus ritmində olan xəstələrdə e, deməli daha yaxşı, çevtidatın nəticə, bəli aldığı preparatın bir yenilik kimi o idi. M məncə hələ bu bu dərman gələcəyi g var. Yəni fikir fikirlər haqqında demək istəyirəm. Sonra e, iron e, CRT tədqiqatdır. Yəni CR artı dağılmış, deməli xəstələrdə, ə, deməli vena daxili olaraq ürə çaşma olan xəstələrdə 3 ayın müddətində deməli karboksimaltoz ilə aparılan bir tədqiqatdır. Onun nəticələrinə uyğun olaraq orada da deməli nəticələr alınmışdır. Yəni tədqiqatlar bu qədər idi və səhv eləmirəmsə, son o biri tədqiqatların hamısının nəticələri aydın oldu. Yəni bir neçə tədqiqatda atım faizi saxlanmış ürək çatışmazlığına professor HF tədqiqatı idi. Hansı ki, o tədqiqatda da aparılmışdı, deməli bəli, bu, bu qrup, bu, bu qrup xəstələrdə də onlarda əsas önəm nəyə verilirdi? Yenilik beta blokatorların kəsilməsi fakt ilə ürək çatışmazlığı olan xəstələrdə onsuz da, amma atım faizi saxlanmış ə, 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 ürək çatışmazlığı olan xəstələrdə beta blokatorların kəsilməsində ə, pik VO2, deməli bən, oksigenin hə? maksimal bəli müddətin yaxşılaşması ilə nəticələnmiş bir tədqiqatın bir nəticəsi kimi bu 2021 tədqiqatından. Siz elə gəlmirmir ki, artıq bu araşdırmalar hamısı ə nöqtələri qoyan araşdırmalarda. Həni bura qədər gəl, burada o tərəfə getmə. Yəni bura qədər göstəriş var, buradan var, o tərəfə tarafa... get belə bir kriterlər var, belə o qrup xəstələrdə. Eee, çox sağ olun bu ə, məlumatı verdiyiniz üçün də. Eee, biraz fərqli tərəfə yönləndirəcəm, ə, praktikamıza yönləndirəcəm. Eee, son 2 ildə, son 2-3 il ərzində bir ARN kimi ə, dərmanımız çıxdı ortaya. Ə, i̇kincisi hal-hazırda ə bu äh dəpilikli single fazin qrup dərmanlar çıxdı ortaya. Bu dərman maddələri effekti nisbətən belə ki hardasa zəif görsənən, amma äh kardiovaskulyar nöqteynəzərdən, yəni uzunmüddətli istifadəsi ö, effekt göstərən dərman qrupudur. Hal-hazırda ürək xəstəliyi xəstəsinin istifadə etdiyi dərman şey siyahısını saysaq, äh Az əvvəl dediyimiz beta blokatorlara, PEF gibitrləri, yani. e mera e mera e dioritiklər yani. olsun, alırsanın. glifozin qrupu olsun, artıq ona e hardasa vibra ivabradin daxil olunur, dəmir preparatları daxil yani. olur və sair və sair. E Çoxdur. Bu bizim xəstələrə necə təsir eləyəcək? Yəni ə, və Azərbaycana gətirirəm məsələni. Ə, bələ, Azərbaycandakı bələ. xəstələr buna reaksiyası necədir və necə inandırabiliriyik onlara ə, bunu? Biz əvvela hər bir xəstəyə qaydılanlar nədir? Rəhbər tövsiyələr bizim üçün rəhbərdir. Stolumuzun üstündə olmalıdır. İstiqamət verməlidir. Hı -hı. Amma biz hər bir xəstəyə fərdi yanaşırıq. Yəni bir xəssə ilə qaydlayanda yazılan kimi vacibmi? Sadəcə olaraq biz əməl edirik ki, bu aspektdə biz müalicəmizi davam etdirək. Şəxsən mən praktikada müəyyən doktorlarımızla, alimlərimizlə də konfrensiyalarda bir mübahisə formasında çıxış etmişik. Deməli Arninin, Yuperionun, bu Azərbaycanın istehsalında, interest afroprodestu onların sakubitril valsartan ə xəstə özü məsələn baxmır ax məyin qiymətinə görə sonra özü bir növ təkidlə, xahişlə ki, elə mən bu preparat qorob dərman qutardı, mən bunu alım. Yəni birək çatışmazlığında biz bildiyimiz kimi bunun proqnozu, nəticələri heç də öyrəkaçan olmur. Bəli. Yəni yeniliyə getmək lazımdır. Bu günləri xəstənin ə ömrünü uzatmaq yox, xəstənin həyat keyfiyyətini yaxşılaşdırmaqdır. Xəstə uzun yaşaya bilər, amma həyat keyfiyyəti aşağı olar. Biz çalışmalıyıq ki, həyat keyfiyyəti yaxşılaşmaqla onun ömrünü uzatsın. Onda bu qrup preparatlara ehtiyac olur. O aslıdır həkimin sədiyəsindən, elmi əsaslandırmasından, sübut etməsindən, onun biliyindən və alınan nəticələrdə. Bu günləri xəstə Azərbaycan ə, vətəndaşları görəndə ki, bu ə, yeni qrup preparatlar onun ömrünü uzaldır bu onun həyat keyfiyyətini artırır. Ə, bunun ə, deməli dekompensdə bunun ə, deyək ki, ə, iş e görnə qabiliyyətini yaxşılaşdırır. TB idi ki, inqilab olunmuş bir preparat kimi Azərbaycan da bu qrup preparatlar yerini tapacaq. Necə də digər bir səhih ürək çarşması suyu yox, digər sahələrdə də ehtiyac olan dərmanların Azərbaycana gətirilməsi yerində Hı -hı. düzgün təyinatı mütləq lazımdır. O xəstənə ha, tərəfindən problem yoxdur. Düzgün tərəfə vurğuluyursunuz, yerində düzgün təyinatdır. Çünki e, gedişat ona gedir ki, çox dərman var artıq. Yəni bazar da dərmanlarla artır Bəl. deyə. Burda məncə həkimlərin rolu çox vacib olacaq. Bəl. Hansı xistəyə, nə vaxt, hansı dərmanı başlamaq, nə qədər davam elətdirmək və nə vaxt azaldıb kəsmək və ya xodda dəyişdirmək məsələsi. Bəli. E, bu seçim çox olduqca fikirlər qarışacaq çünki o xəstələrə yanaşma yenə də asılı olur görürsüz həkimlərdən. Uh -huh. Yəni bu gün Azərbaycan kardioloqları müasir biliklərə yiyələnsə təbii idi ki mən demirəm ki e, məsələn mən elə sıfır yeniliyin e, tərəfdariyam. E, mən e, açıq deyim həm e, necə deyim köhnə e, bizim indiyə qədər qəbul edilmiş uh -huh. məalici, həm də yeniliyin. Çünki bunların kombinasiyası effektiv bir variantı tapılır və biz onun tərəfdarıyıq. Bu günləri hər bir Azərbaycan həkimi yeniləyə bilər, hər gün ərizində mütaliə etməlidir. Tədqiqatlar bilməlidir. Yəni biz nəyə görə bunu danışırıq? Yəni bu bizim çıxışımızdan sonra yəqin ki, nə doktor, bizim doktorlarımızın əksəriyyəti açıb bu günlərdə keçirilmiş konfransın materialları ilə tanış olacaq. Preparatlar haqqında, tədqiqatlar haqqında dünya elmi səviyyəsinə inteqrasiya edəcək ansəki bizim də istəyimiz, məqsədimiz bundan ibarətdir. Ə e, yaxşı, sonda bir, bir mövzuya daha toxunacağam. Ə e, dediniz ki, dünya üzərində aparılmış araşdırmalar. Bəs biz özümüz Azərbaycanda ə e, birincisi nə dərəcədə tanımalıyıq o elmi araşdırmaların nəticələrini. İkincisi, bizim də genetik xüsusiyyətlərimiz var. Öz, özünə məxsus ə, bir ə, şey, topluluk belə deyək, ən azından cəmiyyətimiz. Bunu ə, necə biləcəyik, hardan biləcəyik? O dərmanın məsələn istifadəsinin ə, effekti nə səviyyədədir? Ə, burada biz cəmiyyət olaraq bir şey eləyə bilərikmi? Yəni perspektivlər ki ə, əvvəla mən ə, qeyd etmək istəyirəm ki yəqin ki, sizin də məlumatınız var. E, Avropada bizim e, aparılan tədqiqatların tərkib hissəsinə Məyyən sahələrdə Azərbaycan e, həkimləri də boşludur, müəyyən tədqiqatların aparılmasında iştirak edir. Eə, Avropa Birleşik Çaşımızın da absabs proqramının e, müəyyən işçilərinin yəqin siz tanıyırsınız və get-gedə buna inteqrasiya etmək lazımdır. Çalışmaq lazımdır ki, o tədqiqatlar e, biz o tədqiqatların bir parçası aparmış tədqiqatların tərkibinin bir parçası olaq, iştirak edək. Və bu zaman biz öz fikirlərimizi də bildira bilərik ki, etini genetik olaraq Hı -hı. bu qrup preparatların nədir? Məsələn, müəyyən preparatların APF inhibitorları, məsələn, deyilir ki, bu qrup preparatlarda bu təsir var. Hı -hı. Ola bilər, bəli, biz genetik səviyyədə də analizlər aparıb nəticələr əldə edib və sonradan öz fikirlərimizi də bildirə bilərik ki, bəli, Qafqaz bölgəsində, o cümlədən Azərbaycanda bu qrup dərmaların bu da uzda verilməsi daha münasibdir və yaxud da digər səbəblər. Aşina çox incə bir məqam atxındığınızı söylüyorum. Yəni ə mən bilirəm ki ə, planlaşdırılan bir çox böyük retrospektiv prospektiv elmi araşdırmalar var, hansı ki ə, Avropanın müxtəlif şəhərlərində planlaşdırılır. Onlar ə, istifadəçi və yaxud da qoş, yə, elmi işçi axtarırlar. Yəni hmm. ki, ə, rəsmi səhifələrində olsun və yaxud da cəmiyyətlərin səhifələrində olur ki, deyirlər ki, mislə, "filan bir elmi araşdırma planlaşdırılır, proyektləşdirilir. Yəni, Kim iştirak yəni, etmək istəyirsə, bizə yazın." Biz sizi qrupa daxil eləyək. Bu demək bizim mövzunun bir hissəsidir, perspektividir, yəni elə. çünki mən hal-hazırda bilirəm ki, Azərbaycan Türkiyədə ə, quru, yəni davam başlanmış bir çox, yəni ondan daha yuxarı elmi işin bir parçasıdır. Artıq hani yəni, Türkiyədə olan epidemioloji araşdırma qarışıq bütün elm işlərinin çoxsun bir ayağı da Azərbaycandır və eyni şeyi Avropayda tətbiq eləmək mümkün olsa, elədir. Və mən bir şey deyim ki, sizin də məlumatınız var, bizim Azərbaycan kardioloqları artıq Azərbaycan da deyil, ə, Avropada ə, çıxan qaydlayların əksəriyyətində bir ekspert kimi iştirak var. Yəqin ki, bilirsiniz, ateroskleroz və çəçməzlik digər sahələrdə. Bu çox fərqəlləndirici bir haldır. Bizim kardioloqlarımızın əksəriyyəti tək iştirak yox, ə, deməli, toplantılara rəhbərlik edir, Hı -hı. çıxışlar edir bütün bunlar nəyə gətirib çıxardır? Sonradan sinergizm, qarşılıqlı inteqrasiyaların aparılması. Cəmiyyət olaraq da siz bilirsiniz ki, biz beynəlxalq bizim partnyorlarımız var. Bizim, deməli, Avropa Kardiyoloq Cəmiyyəti, onun tərkibindəki Avropa ürək e çatışmazlıq assosiasiyası biz iki dəfə Azərbaycan da biz joint sessionlı bir ort o ortak toplantı keçirmişik. Onların rəhbərləri iştirak ediblər. Onlar görüblər, seçiblər və ona görə də həm belə bir partnyorlar Türkiyə qardaş Türkiyə ilə təbii ki, Türk kardioloqiya dərnəyi ilə, Rusiya kardioloqiya cəmiyyəti ilə, Belarus kardioloqiya cəmiyyəti ilə, sonra bu yaxınlarda deməli İsrailə, digər dövlətlərin cəmiyyətlərinin Azərbaycan kardioloqiya yəti sıxı əməkdaşlıq edir və bu əməkdaşlıqların sonu gəlib eləmi mübadilələrə elməy, araşdırmalar birgə aparılması. E, çox sağ ol təşəkkür edirəm. Mən sizinlə sizlə müzakirə olunacaq bir çox mövzuları var. E, Qurtarmı təəssüf ki bizim efirimizin vaxtı bitir. E, təşəkkür edirəm gəldiyiniz üçün. Çox xoş çox oldu. Məmnunam. Ol, Mən də sizə təşəkkürümü bildirirəm. Təşkilatçılara çox açığım deyim ki e, yenə bax, təkrar-təkrar baxlası bir verlişlərdir. Ona görə də siz də böyük xidmətiniz olacaq. Faydamız olar inşallah. Təşəkkür edirəm. Buyurun. Əziz hörmətli həvətlər, həmkarlar və dinləyicilər. Bu verilişlə biz yəni serialların təbiri ilə desək, sezonumuzun sonuna gəldik. Və artıq yay fasiləsi verəcəyik sizə. İnşallah hər şey yaxşı olsa, sağlamlıq olsa. Sentyabr-oktyabr ayından etibarən yeni veriliş silsilələri haqqında düşünməyə başlayırıq. İnşallah hər şey yaxşı olsa belə bir fikri davam elətdirəcəyik. Diqqətiniz üçün təşəkkür edirəm. Bizimlə bərabər olduğunuz üçün təşəkkür edirəm. Bir sonrakı velişlərimizdə ümumiyyətlə daha interaktiv olmağı və sizin ə, suallara cavab verməyi də ə, istəyirik və ə, bununla da Azərbaycan kardiologiya ailəmində olan müasir cana alıcı mövzuları müzakirə eləmək, gələcəyi müzakirə etmək, keçmişi müzakirə eləmək bizim üçün vacibdir. Bu inkişafın bir yoludur. Bir də vaxt təşəkkür edirəm sizlər bizi dinlədiyiniz üçün. Sizinlə mən Elnur Sayev idik və bu Igis ağaclıq şirkətinin sponsorluğu ilə olan kardioloji saat idi. Hansı ki, Azərbaycan Kardioloji cəmiyyəti tərəfindən dəstəklənir və inkişafı üçün bir vasilədir, deyə düşünürəm. Təşəkkür edirəm. Sağ olun.